Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakı-Qubal Rusiya ödənişli avtomagistralının Xaçmazdan keçən hissəsində ölüm və xəsarətlə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Reporta istinadən xəbər verir ki, Nissan Trail M markalı avtomobili yeni istifadəyə verilən ödənişli yolda idarə etmədən çıxaraq yolun kənarına aşıb. Belə ki, qəza nəticəsində 1968-ci il təvəllüdlü Babayeva Təranə Ənvər qızı hadisə yerində aldığı xəsarətlərdən ölüb. Daha bir nəfər 1964-cü il təvəllüdlü Babayev Xalis Abiddin oğlu müxtəlif dərəcəli xəsarətlər alıb yaralı xəstəxanaya çatdırılıb faktla bağlı araşdırma aparılır.